Oktyabrın 17-də Gəncəyə atılan mərmi nəticəsində evi dağılanlardan biri də Təranə Həsənovadır. O bildirir ki, həmin gündən ailəsi ilə birgə dövlətin verdiyi yataqxana otağında yaşayır. Deyir, evi də yoldaşının işləyib pul qazandığı maşınları da partlayışda məhv olub. Bunun müqabilində onlara 1000 manat kompensasiya veriblər. Evə təmir yazıblar, bunun üçün də 1000 manat kompensasiya veriblər. Mən deməyim siz deyin, 1000 manata başa gələr bu ev, deyə şikayətçi bildirir. Təranə Həsənova məktəbdə xadimə işləyir. Deyir, 20 ildə kiçik bir evi güclə tikib başa gətirmişdir. Kreditlə əşyalar almışlar və bugün heç nələri qalmayıb. Verilən 1000 manat isə ortalıqda xərclənib qutarıb. Şikayətimizə baxan yoxdur. Bütün əşyalarımız pis günə qalıb. Bir tərəfdən də ədalətsiz kompensasiya, ədalətsiz yanaşma bizi məhv edir. İcra hakimiyyətinə getməkdən yorulmuşam, qəbula yazılmışam. Deyirlər çağıracağıq, amma çağırmırlar. Artıq xəstə düşmüşəm. Hər gün gəlirəm evə, saatlarca dayanıram küçədə ki, bəlkə gələn, maraqlanan olar. Heç kim gəlmir. Axşam yenə kör peşman çıxıb gedirəm yataqxanaya, deyə o vurğulayıb. Qeyd edək ki, xəbərlə bağlı məlumat diye az saytında yer alıb.